Yuxuda öpüşmək nədir? Yuxuda öpüşmək nə deməkdir? Yuxuda sevişmə görmək mənası nədir? Yuxuda öpüş görmək haqqında və daha çox yuxu yozumunu araşdırdıq. Topladığımız yuxu yozmaları sizlərlə bölüşürük. Yuxuda öpüşdüyünü görmək, dərdlərə dərman tapmağa, xəstəliklərdən, qorxulardan, şübhələrdən və borclarından xilas olmağa dəlalət edər. Yuxu sahibi özünü üzən, çətinliyə salan, əhvalını pozub, sevincini qaçıran hər cür problemdən və müsibətdən xilas olacaq, sağlamlığa qovuşacaq. Yuxuda öpüşdüyünü görən adamın hər işi yoluna girəcək və bundan sonra da işləri rast gedəcək deməkdir. Həyatı istədiyi istiqamətdə dəyişəcək və hər istədiyi zamanı gəldiyində bir-bir gerçək olacaq. Yuxu sahibinin ətrafında pis və dedikoducu kəslər olmayacaq, özü üçün yaxşı düşünən və xoş diləklər olan kəslər artacaq.